Tovuz rayonunda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi olub. Reportun Qərb Mərkəzinin məlumatına görə hadisə rayonun Aşağı Özsüzlü kəndində qeyd alınıb. Belə ki, Opel markalı avtomobil idarə etmədən çıxaraq yol kənarına aşıb. Qəza nəticəsində avtomobilin sürücüsü 1991-ci il təvəllüdlü Orxan Fazil oğlu Əhmədli ağır xəsarətlər alıb və xəstəxanaya aparılıb. Faktla bağlı araşdırmalara başlanılıb.